Balakən rayon polis şöbəsi əməkdaşları rayon ərazisində narkotik tərkibli bitkiləri əkib becərilməsi ilə məşğul olan şəxslərin tutularaq istintaqa təhvil verilməsi istiqamətində növbəti əməliyyat axtarış tədbiri keçiriblər. Tədbir nəticəsində rayonun Qazma kənd sakini 52 yaşlı Adil Şindiyevin yaşadığı evin həyətiyanı sayəsindəki istixanalarından və həyətin müxtəlif hissələrindən kultivasiya üsulu ilə əkilib aqrotexniki qaydada qulluq edilən küllü miqdarda narkotik tərkibli bitki hesab edilən çətənə bitkisinin kolları, həmçinin həyətiyanı sahədə qurudulmaq üçün sərilmiş 17 kilogram 260 gram marixuana aşkarlanaraq götürülüb. Əməliyyatın davamı olaraq Adil Şindiyevin yaşadığı evdən 36 gram qurudulmuş marixuana götürülüb. Əməliyyat zamanı götürülmüş vəsaitlər maddi sübut kimi istintaqa təhvil verilib. Balakən rayon məhkəməsinin qərarı ilə Adil Şindiyevin barəsində 4 ay həbs qəti imkan tədbiri seçilib. Adil Şindiyev əvvəllər ölümə, qəsdə və narkotik tərkibli bitkilərin əkib becərilməsinə görə ümumilikdə 8 il 6 ay olmaqla 2 dəfə məhkumluq həyatı yaşayıb.